Salam hörmətli izləyicilərimiz, sizləri salamlayıram Hövsan qəsəbəsindən. Kənd Hövsan Ballı Marketin arxası, asfalt küçədə sosial media yaşayış kompleksinə yaxın, demək olar hardasa 3 sotun içində yerləşən 220 kvadratlıq, bax belə bir, bəlkə də 230 kvadratlı, dəqiq texpasportda yazılıb 250 kvadrat. Belə bir 6 otaqlı gözəl həyət evimiz çıxıb satışa. Asfalt küçədə yerləşir. Gözəl, sakit məhəllədə yerləşir. Həm sosial media yaşayış kompleksinə yaxındır, həm də ki 118 saylı məktəbə yaxındır. Bir tərəfdən Əhmədlən gələn marşrutun yoluna yaxın, digər tərəfdən isə Bakubuslara yaxın, 120-yə yaxın. Bütün Bakubuslara yaxındır, şəhərə gedən avtobuslara yaxındır. Belə bir gözəl həyət evimiz çıxıb satışa, dəyərli izləyicilərimiz. Şəxsi tikili, gözəl. Burada belə bir letni balkon kimi düzəldiblər. Yəni oturub çay içmək üçün yeri var. Həyətində letni kuxnası var. Plastik qapısı var. İstəsəz açıb buranı mağazin etmək olar və yaxud salonda istifadə etmək olar məhəllədə. Belə bir həyət yan sahəsi var. Daxil olduq evimizin içinə. Ev beton kəmər, beton monolit, şəxsi tikilidir. 250 kvadratdan ibarətdir və 6 otaqlı evdir. Gözəl geniş koridor sistemlidir. Burada belə bir qladovkamız mövcuddur. Paltarlar, ayaqqabılar yığmaq üçün. Hamam, sanitar qovşaq, yer istipol. Qiyməti sonda deyəcəm, hörmətli izləyicilərimiz. Çox münasib qiymətə çıxıb satışa. Ev təcili satılır. Bir yataq otağımızın biri burada yerləşir. Genişlik qaydasında hər otağın özünə məxsus pəncərəsi var. Ev qoşa daşla inşa olunub. Şəxsi tikili evdir dediyim kimi 250 kvadratdan ibarətdir. Gözəl geniş qonaq otağımız. Gördüyünüz kimi. Və evdə bir çox əşya qalacaq hörmətli izləyicilərimiz. Həm bura qonaq otağımız yerləşir, həm də ki kuxnamız burada yerləşir. Studiya zalı demək olar. Mətbəx mebeli sahibinin dediyinə görə 4-5 min manata mətbəx mebelinə pul verib. Yəni bahalı mebeldir. Bu da qalır evdə. Gözəl, böyük qonaq otağımızın biri burada yerləşir. Zal. Və qalxaq ikinci mərtəbəyə. Və burada gördüyünüz kimi pərdəsi də var, pəncərəsi var. Rahat. Və ikinci mərtəbənin ümumi qonaq otağı burada yerləşir, hörmətli izləyicilərim. İkinci qonaq otağımız. Və bir yataq otağımız burada yerləşir. Digər yataq otağımızın biri burada yerləşir. Evdə 3-4 kondisioner var. Razılaşsanız inşallah kondisionerlərdən qalacaq. Və bir otağımızın biri də burada yerləşir. Yataq otağının biri burada yerləşir. Kvadrat çox böyük, geniş, maşallah olsun. Həqiqətən çox gözəl evdir. Ərazi olaraq Hövsan qəsəbəsi, Ballı Marketin arxası, sosial medialı yaşayış kompleksinə yaxın asfalt küçədə yerləşir. Mənim qonşumdur, demək olar ki, ev. Həqiqətən məhəllədə gözəldir, sakit məhəllədə yerləşir ev. Allah satan alına xeyir versin. Bu gözəl evimizin 6 otaqlı, 250 kvadrat şəxsi tikili. Bu gözəl evimizin qiyməti ev sahiblərindən 115 min manata deyilir. Allah satan alına xeyir versin. Diqqətinizə görə təşəkkür edirik. Şərh bölmələrində rəylərinizi yazmağı unutmayın, zəhmət olmasın. Çox sağ olun diqqətinizə görə.